Videonu izləyən hər kəsdən videonu bəyənib paylaşmağı xahiş edirik. Keçmiş deputat Rafael Cəbrayılovun borc qalmaqalı davam edir. Dünən bu məsələ ilə bağlı Rafael Cəbrayılovun apellyasiya şikayətinə baxılıb. Lakin məhkəmə keçmiş deputatın şikayətini təmin etməyib. Rafael Cəbrayılovun borclu olduğu Təranə Fətəliyevanın bildirdiyinə görə keçmiş deputat hər vəclə borcunu ödəməkdən yayınmağa çalışır. Abşeron rayon məhkəməsi mənim iddiamı təmin etmişdi. Amma Rafael Cəbrayılov apellyasiya şikayəti verdi. Sumqayıt Apellyasiya Məhkəməsi onun şikayətini təmin etmədi. Buna baxmayaraq Rafael Cəbrayılov borcunu ödəməyəcəyinə eyham vurur deyə Təranə Fətəliyeva bildirib. Saytın əldə etdiyi başqa bir məlumata görə artıq Baş Prokurorluq yanında Korrupsiyaya Qarşı Mübarizə İdarəsində bu işlə maraqlanır. Rafael Cəbrayılovun borclu olduğu şəxslər quruma dəvət edilib və onlardan baş verənlər barədə izahat alınıb. Həmçinin məlum olub ki, Rafael Cəbrayılov 13 nəfərə ümumilikdə 1 milyondan artıq pul borcludur. Məlumatda qeyd olunur ki, məhkəmə çəkişməsini uduzmasına barəsində prokurorluğa şikayət edilməsinə baxmayaraq Rafael Cəbrayılov özünü arxaya aparır. Hətta şikayətçilərə bildirir ki, heç bir şeydən çəkinmir. İddia olunur ki, keçmiş deputat arxayınlığını onlara hakimiyyətdə ciddi dayaqları olması ilə izah edib. Bu baxımdan şikayətçilər yaxın vaxtlarda mətbuat konfransı keçirmək və Prezident İlham Əliyevə müraciət etmək niyyətindədirlər. Xatırladaq ki, Rafael Cəbrayılov ayrı-ayrı vətəndaşlardan külli miqdarda borc alıb. Borcu vaxtında qaytaracağına zəmanət olaraq 3-cü və 4-cü çağırış deputat vəsiqəsini girov qoyurdu. Vədin əməl etmədiyinə görə onun borclu şəxslər məsələni ictimailəşdirib. Bu məsələ ictimai rezonansa səbəb olub və Rafael Cəbrayılov deputat mandatından imtina etmək məcburiyyətində qalıb.